Deməli qardaşlar, gecə ilə belə bir centra çıxdı satışa. Çox qəşəy qiymətə ilkinlə. Hazır elə bil kreditdədir də maşın. Motor korobka yaxşı vəziyyətdə, kuza ideal vəziyyətdə. Bax göstərim sizə. Salonla sizi tanış eləyim. Salon səliqəli. Kosmetikaya baba bir dənə bax bu arxa buferin bu hissəsində ehtiyac var. Nömrəsi üstündə hədiyyə verilir. Nömrə üstündə qalır. Deməli İlkin 2300 manatla bir də 20 ay 490 manat krediti qalıb maşının. Demək olar ki, nağd qiymətinə gəlir çıxır da maşın. Maşının bir dənə duruşuna baxın. İlkin 2300 manat. Nağd qiyməti də gəlir, aylığı da gəlir çıxır 20 ay 490 manat. Gecə ilə satılmalıdır da bu maşın, qardaşlar. Deməli, o 2300 manatın içində elə bil, 1700 manat maşının indiki sahibinə çatandı. 100 manat performutun puludur. 490 manat da birinci aylığın puludur, qardaşım. Elə bil, 21 ay qalıb. 2300 manatın içində elə bil, 2300 manat versən, 20 ayda 490 manat versən, maşın keçir adı var. Əlaqə nömrəsi 050-561-90-21. Bir də qeyd edirəm. İlkin 2300 manat, bir də ofis haqqı. Əlaqə nömrəsi 050-561-90-21.